Şəmkirdə suvarmada yaranmış problemlərin aradan qaldırılması istiqamətində görülən tədbirlər davam etdirilir. Ötən il nəzərdə tutulan 18 ədəd subartizan quyularından artıq 16 ədədi əhalinin istifadəsinə verilib. Daha 2 ədədində isə Şəmkir subartizan quyularının istismar idarəsi tərəfindən tamamlanma işləri aparılır. Və yaxın günlərdə bu subartizan quyularında da işlər yekunlaşacaq. Ümumiyyətə Şəmkir subartizan quyularının istismar idarəsinin balansında 845 ədəd subartizan quyuları mövcuddur. Bu quyular vasitəsilə ötən il 251 milyon 428 tam 1873 kub metr su çıxarılaraq ümumi suvarılan 40.500 hektar sahənin 17.893 hektarı suvarılıb. Suvarılmada problemlərin olmaması üçün yeni subartizan quyuları istifadəyə verildiyi kimi köhnə subartizan quyularında da təmir bərpa işləri görülüb. Rayonumuzda əsası təmir planına düşən quyuların və eləcə də 2021-ci ildə əsası təmir planına düşən quyuların tam bərpası nəzərdə tutulmuşdur. Keçən ildə Şəmkir rayonunda 18 ədəd subartizan quyusu qazılıb vətəndaşların istifadəsinə verilmişdir. Bu il isə həmin quyulardan 10 ədədin qazılması nəzərdə tutulmuşdur. Qeyd edək ki, 2001-ci ilin birinci rübündə idarə tərəfindən artıq 135 ədəd nasos komplektləri təmir edilib. Eyni zamanda 22 ədəd yeni nasos komplektləri quraşdırılıb. Ötən isə quyulara 59 yeni nasos quraşdırılıb. Həm ölkə başçısının sərəncamı ilə yeni subartizan quyularının istifadəyə verilməsi, həm də Şəmkir subartizan quyularının istismar idarəsi tərəfindən bir müddətdir ki, xarab olan subartizanların təmir edilib istifadəyə verilməsi əhalinin bugünkü gündə öz bağ sahələrinin əkin yerlərini suvarmasında problemləri həll edib. Biz ötən illərdə Artsan quyusunun köhnə olmasından problemlər yaşayırdıq. Suyun azlığından bağlarımızı çətin suvarırdıq. İstehsal olunan məhsulun həm keyfiyyəti, həm kəmiyyəti aşağı idi. Keçən il bizim üçün yeni bir Artsan quyusunun istifadəsi planlaşdırıldı və ilin axırına həmin quyu suvar hazır oldu. Qış olduğundan biz suvarmaları mart ayından aparmağa başladıq. Bu il üçün gördüyünüz kimi biz bol və əmtəcə, gözəl görkəmə malik meyvə məhsulunun istehsalını planlaşdırırıq. Torpaq sahəsini becərmək üçün sudan çox əziyyət çəkirdik. Burada artesian quyusu qazıldı. İndi bizim bağımız da, ətraf qonşularımız da öz sahələrini həmin artesianın hesabına suvarırlar. Şəmkir subartizan quyularının istismar idarəsinin 3 istismar sahəsi, Şəmkir, Zəyən və Dəllər istismar sahəsi fəaliyyət göstərir. İdarənin balansında olan 845 ədəd subartizan quyularının 274 ədədi Zəyəm sahəsində, 289 ədədi Dəllər, 282 ədədi isə Şəmkir sahəsindədir. Hazırda idarənin balansında 24 ədəd müxtəlif markalı maşın mexanizmləri fəaliyyət göstərir.